adlı Ulduz Rəhim onlara əsəbləşdi. Bəzən sənəçi kollegalarıma məsələn əsəbləşirəm. Rəhim həmkarlarının peşəkar bəstəkarlara deyil, keyfiyyətsiz mahnılar yazıb özünü dırnaqarası bəstəkar adlandıran həmkarlarından şikayətləndi. Sinirli oluram ki, ya vacib deyil hər ay bir mahnı təqdim edəsən, 2 aydan bir mahnı təqdim edəsən, vacib deyil görüntün olsun, az görsən. Ama sənin qulağın var da, sənin gözün var da, bir eşitdə nə oxuyursan, quzu kesim sənə. Oxuya bilmirsən, tapa bilmirsən, müraciət elə bəstəkarlara. İlla ki də oxuyum yox. Ümumiyyənlər bəzən də son zamanlar öz mahnılarını yazırlar. Biabırçılıq. Ayıbdır. Son zamanlar bir-birinin bəhsinə, əlinə qələm götürüb mahnı bəstələyən müğənnilər. Diqqət ekrana, rəhimli heç kimə acımayacaq. Müğənni, müğənnisə müğənniyi belə də. Öz mahnını ifa elə. Öz repertuara səs və yazılmış bəstəkarda mahnı al ifa elə də. Yoxdur, yaza bilmirsən. Müraciət elə İlçin Cəfərova. Müraciət elə Pərvizə, müraciət elə Rəhim Rəhimliyə. Gör iki mahnı yazıram. Əgər mən sənin yazdığım mahnı, ikidə olmasa, gəl mənə verdiyin qanararı təkrar al. Götür məndən, razıyam mən ona. Mən ona gedərəm. Sən bəstəkara pul xərcləmək istəmirsən. Nə vaxta kimi? Ona görə bax düşmüsən aşağı. Ona görə bax sənin deyil çingin yoxdur. Ona görə bax sevilmirsən. Keyfiyyətli mahnıya yox. Ucuz mahnıya üst tuta müğənnilər. Rəhimin sözü sizədir. Bilirsiniz niyə? Çünki pul xərcləmək istəmirlər. Ucuz ətində ucuz şorbası olur. Bunu etiraf edirəm. Çünki müğənnilər özü yaza bilməz. Müğənni, müğənni eləyən onun mahnılarıdır. Onun bəstəkarıdır. Bəstəkara pul xərcləmək lazımdır. Amma bizim sənətçilərimiz nə edirlər? Özləri yazırlar və yaxud da gedirlər oxunmuş mahnıları ifa edirlər ki, bəstəkara pul xərcləməsinlər. Sən bəstəkara pul xərcləməsən, sənin qəşən öz mahnın olmasa, sən sevilməyəcəksən. Səni sevməyəcəklər. Boş-boş efirdə görsəməyin heç bir anlamı yoxdur. Rəhim dünya məşhurlarını onlara nümunə gətirdi. Madonna kimi, Beyoncé kimi, Tarkan kimi sənətçilər bəstəkara pul xərcləyirlər. Mahnı alırlar. Fikir verin, Rusiya şov biznesində məsələn yalnız 10-15 nəfəri səhnədə görürsən. Baskı, Filip Kirkorov, Alla Pugaçova, Lev Leşinka, Allegrova, A-Studio, yəni sayılı sənətçilər. İcazə vermirlər yanından, sağdan, soldan. Pinti, çirkin, mahnıları olan sənətçilər qarışqa kimi dolaşsınlar, şov bizneslərini xarab eləsinlər. Çünki illərdir bu şov biznesi onlar qurublar. Amma biz nədik? Biz bıraxdıq öhdəliklərinə. Hər yerindən durmayan qalxdı mahnı oxumağa başladı. Hər yerindən duran mahnı durdu, mahnı yazmağa başladı. Sən mahnı niyə yazırsın? Sən nə işin var mahnı yazmaqda? Və belə getsə inanırsınız ki, bir ildən sonra tamamilə şov biznesimiz çökəcək. Heç bir şey xilas etmək olmayacaq. Açıq sözlü məşhur stop dedi. Ağıllı olun, şuurunuz olsun, düşüncəniz olsun. Bəstəkarlara müraciət edin. Bunu bəstəkar sizin səsinizə mahnı yazsın. Nə olar biz mehribanla bir yerdə olaq, şov biznesimizi özümüz qurtaraq. Çünki zamanında Türkiyədə bu böhranı yaşadı və Türkiyənin özəl kanalları, klip kanalları yığışdılar bir araya. Qərara gəldilər ki, bundan sonra sayılı 5-10 sənətçini götürürlər, öz öhdələrinə, flash şirkətlərinə kontrakt imzalayırlar. Yəni bu dünyanın hər yerində belədir. Əvvəl sənətçiyə necə baxırdılar, indi sənətçiyə müğənnini görəndə artıq o istək, o maraq, o sevgi qalmıyor. Ona görə şov biznesi xilas etməyin, məhz bizim əlimizdədir, 5-10 nəfərin arasındadır. Sənətçilərə səslənən bu bizim əlimizdədir, bir yerdə olaq, bir olaq şov biznesimizi bu böhrandan qurtaraq. Acıyan, prestijli ulduzdan bu da növbəti gündəmi silkələyəcək açıqlamalar.